Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Erməni təxribatçılarının gece saatlerinde Ermənistan ərazisindən Zəngilan bölgəsinə keçməsinin qarşısı alınıb. Oxu24.com haber verir ki, bu barədə hərbi ekspert Rizvan Hüseynov Facebook hesabında məlumat verib. Onun sözlərinə görə 9 nəfərə yaxın diversant Zəngilan ərazisindən keçməyə çalışarkən zərərsizləşdirilib. Diversantlardan bir neçəsi məhv edilib, ikisi isə əsir götürülüb.